Oktyabrın 21-də Zəngəzur vilayətinin Qafan şəhərində İranın baş konsulluğunun açılış mərasimi keçirilib. İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan bu məqsədlə dünəndən Ermənistanda səfərdədir. O, konsulluğun açılışı mərasimində Ermənistanlı həmkarı Ararat Mirzoyanla birlikdə iştirak edib. Konsulluğun inzibati binası istifadəyə verilsə də, orada təmir işləri hələ başa çatmayıb. Səliqəsiz, eyni zamanda təmirsiz binanın açılışına nazirlərin gəlməsi sosial şəbəkələrdə gülüş obyektinə çevrilib. Təmirsiz binanın belə təmtəraqlı açılışı gülməli olduğu qədər acınacaqlıdır. Qəribə görünsə də, Ermənistan mətbuatı da bu mövzuya toxunaraq İranın hara tələsdiyini araşdırmağa çalışıb. Xatırladaq ki, İran hökuməti hələ 2021-ci ilin dekabrında Zəngəzurda baş konsulluğun açılması barədə qərar qəbul etmiş, bundan sonra Abedin Varamini İranın Qafana baş konsulu təyin etmişdi.